Masallıda məktəb direktoru həbs olunub. Direktorun yoxlamalar zamanı vətəndaşlardan işə götürmək adı ilə aldadaraq küllü miqdarda pul alması müəyyən edilibdir. Masallı rayon Musa Küçə kənd Fayətin Xancanov adına tam orta məktəbinin direktoru Cahangirov İlqar Abbasoğlu həbs edilib. Maliyyə Nazirliyinin Dövlət Maliyyə Nəzarəti Xidməti İdarəsi tərəfindən məktəbdə araşdırmalar aparılmış və araşdırmalar zamanı bir sıra mənimsəmə faktlarının olduğu aşkar olunmuşdur. Məktəbin müəllimləri İlqar müəllimin kollektivdən heç vaxt probleminin olmadığını bildiriblər. Müəllimlər direktorun həbs olunmasının kütləvi informasiya vasitələrindən öyrəndiklərini deyirlər. Onların sözlərinə görə nə olubsa məktəbdə olmayıb. Biz özümüzə məyus olduq doğrusu. Çünki bu vaxta kimi kollektiv üzvləri arasında, yəni müəllimlərlə İlqar müəllimin heç bir problemi olmayıb. İlqar müəllim həm savadlı kadr kimi gəlib, yüksək bal, diaqnostikadan da yüksək bal toplayıb. Müəllim kimi də savadlı müəllim olub, münasibəti müəllim kollektivinə uşaqlarla normal olub. Musa Küçə kənd tam orta məktəbinin direktoru İlqar Cahangirov 31 yanvar 2023-cü il tarixində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxs qismində cinayət məsuliyyətinə cəlb edilib. Onun barəsində Masallı rayon prokurorunun təqdimatı əsasında Masallı rayon məhkəməsi tərəfindən həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, İlqar Cahangirov 2016-cı ildən Musa Küçə kənd Fayətin Xancanov adına tam orta məktəbinin direktoru vəzifəsində çalışıb. Rövşən Almazoğlu, Nüşabə Hidayətqızı, Space Masallı.